Azərbaycan dövlətinin ideoloji xətti nədir, Səniz xanım? Bax, multikulturalizmdir, Hı -hı. Avropadır, Şərqdir. Nədir bizim şey, bizim ideoloji xəttimiz yoxdur axı. Bizim Hı -hı. ideoloji xəttimizi biz uduzmuşuq. Kimləri uduzmuşuq? Mən sizə deyim. Səniz xanım, bax, deyin ki elə deyil Tural bəy. Bax, sizin də arada Bakıdan çıxırsınız da, istirahətə filan, rayonlara gedirsiniz. 2 ideoloji xəttə uduzmuşuq. Bir İranın ideoloji xəttinə. Bunu kim desə elə deyil, filan deyil, getsin rayonlarda yas yerlərinə, dini mərasimlərə baxsın, görsün uduzmuşuq ya uduzmamışıq. İkinci də ki, bu oğru aləmi dediyimiz cinayətkar aləmə uduzmuşuq. Geniyetmələrimizi ora uduzmuşuq, orta yaşnəsinin və yuxarı yaşnəsinə İran'a uduzmuşuq. Azərbaycan milliliyi yoxdur, ideoloji xətt yoxdur axı bu insanlar. Baxın, fəxr eləyirlər kimlə? Məsələn, ya E, İran ayetullalarından ya, ya da kriminal otoritetlərlə. Niyə? Hı. Çünki fəxr ediləsi, qürur duyuləsi başqa -nə ona götürləsi. nə təqdim eləmiş ki? Bax, bir mübariz İbrahimov təqdim eləmiş ki, onda yarıyamalaq. Polad Həşimov təqdim eləmiş ki, yarıyamalaq. Dünən aktyor çıxıb demədi, bu Roza Zərgərin oğlu çıxıb Hı. demədi, iki qardaş film çəkməyə pul ayırmışdı, hamısı yeyilib. Yazıq uşaq sildirdilər statusu. Təzədən bir də yazdı, bir də sildirdilər. Yəni ikinci Qarabağ müharibəsinə aidd. Neçədən film görmüsünüz, sevin xanım? Yoxdur heç. Baxın, üçlə yaxın, üçlə yaxın vaxt ki, neçədən film görmüsünüz? Neçə adamı, məsəl, Xudayarı. Sevinallar üçün nə qədər pul ayrılıb? Xudayar Nəbili bir uşağı 5 nəfər şəhid yadımızda olardı. Düzdür? Hərəmiz 5. Ən yaxşısı da 5. O da özlərinin sayəsində biri mahnı oxuyur, biri qıza deyir ki, məsələn mən gəlib səni alacağam. Yəni Azərbaycan dövləti olaraq, bax mədəniyyət incəsənət, e, nə mədəniyyət nazirliyi olaraq, gənclər idman nazirliyi olaraq Nəyi təqdim eləmişdi diasporalara? Mən dedim də, bir işin əvvəlində Ermən 100 il bundan qabaq Erməni uydurma Erməni soyqırımına aid yazılan ssenari dünyada film festivallarında birinci yerə çıxdı. Birinci yerə çıxdı. Yəni biz nəyinəmişik, nəyi təqdim eləmişik? Amma oğru aləmində bax, əfsanələr, nağıllar, kitablar ən çox satılan da olardı. Top 5-də birinci yerdə olardı. Deməli onlar olardı. Yəni və baxın biz ideoloji xət təqdim eləmirsən, o da təbii ki, onu məsəl üçün deyək, Qarabağ müharibəsi ərəfəsində tələbələr ən çox hansı mahnıya qulaq asırdı? Qarabağ, vətənpərvəri, düzdür? Sən zor başını buraxdın, istəmirsən də bu hökumət istəmir ki, onun xalqı vətənpərvər olsun.